Yasamal rayonu Şərifzadə küçəsində satışa çıxmış mənzili sizə təqdim edirəm. Mənzilimiz İctimai TV və Tibb Kollecinin yanında yerləşir. Gördüyünüz kimi yeni və keyfiyyətli şəkildə təmir olunmuşdur. 14 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir. 2 otaqdan ibarətdir. Mənzilin sahəsi 77 kvadrat metrdir. Bütün kommunallar daimidir. Kombi sistemi və isti döşəmə ilə təchiz olunmuşdur. Təmirdən sonra mənzildə yaşayış olmamışdır. Qeyd edək ki, sənəd müqavilədir. Evin qiyməti 219 min AZN-dir. Hər hansı əlavə sualınız üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Qeyd edək ki, qiymətdə razılaşma mümkündür.